şirkətlərin birləşməsi, qovuşması, pay alqı-satqısı məqsədi ilə antiinsar və istehlak bazarına nəzarət dövlət xidmətinin razılığı tələb olunurmu? Antiinsar fəaliyyəti haqqında Azərbaycan Respublikası qanununa əsasən təsərrüfat subyektlərinin birləşdirilməsi və qovuşması müvafiq əmtə bazarında payı 35%-dən çox olan təsərrüfat subyektlərinin yaranması ilə nəticələnərsə və ya aktivlərinin ümumi dəyəri minimum əmək haqqı məbləğinin 75 min mislindən artıq olarsa, antiinsar və istehlak bazarına nəzarət dövlət xidmətinə müraciət edilməlidir. Dövlət xidməti tərəfindən birləşmə, qovuşma və ya pay alqı-satqısının bazarda rəqabət şərtlərinə mümkün təsirlər təhlil edilir, yekun olaraq prosedura razılıq və ya imtina verilir. Razılıq alınmadığı təqdirdə təsərrüfat subyektlərinin yaradılması, yenidən təşkili və ləğv edilməsi dövlət xidmətinin iddiası üzrə məhkəmənin müvafiq qərarı ilə etibarsız hesab edilə bilər.